yaradı. Azərbaycan xalqı buna susmamalıdır. Ya bir nəfər kimi hamımız ölüb məhv olmalıyıq. Xalq buna susmamalıdır. Ya bir nəfər kimi hamımız ölüb məhv olmalıyıq, ya da bu qərarlar ləğv olunmalıdır. Haqq ədalət yerini tapmalıdır. Bu sözləri Kanal 13-ə müsahibəsində tərtər işinin qurbanlarından olan Elçin Quliyevin anası Validə Əhmədova bildirib. O, bu hadisəni milli faciə adlandırıb və sözünə əlavə edərək buna düzgün qiymət verilmədiyini, günahkarların isə hələ də azadlıqda olduqlarını vurğulayıb. Ətraflı müsahibəni izləyək. Hər bir şey ortalıqda olurlar, cinayətkar ortalıqda, cinayətə məruz qalanlar ortalıqda, özü kütləvi şəkildə. Amma mən sizə deyim ki, bu günləri sağ olsun. Qardaşlarım verir, inanın ki, bu artıq bizim dərdimizdən çıxıb, bu Azərbaycanın milli dərdinə çevirir. Buradan deyim, hüquqşünaslarımız eşitsin, siz inanın, tonlarla qalaq-qalaq hökmlər yazılıb qoyulub. Qərarlar yazılıb qoyulubdur ki, Azərbaycan özü ən qeyrətli olanları, bağışlayın, hər birinizdən üzr istəyirəm, bizi dinləyən bütün Azərbaycan xalqdan üzr istəyirəm burada. Erməni aparıb Azərbaycan əskərini, zabitini, polkovnikini, kəşfiyyatçısını belə halbuki siz inanın, o işgəncəyə məruz qalan uşaqlar, ya öldürənlər, hamısı bir-bir tanıyası ol, vaxt gəlib aslanda görəsiniz ki, belə bir söz var, deyir Azərbaycanın qaymaqları, hərbçilərimizin qaymaqlarını aparırlar. Erməniyə qan duran oğlanları, 2016-cı ildə qısa müddətdə aprel döyüşündə döyüşən oğlanları, generalımız, milli qəhrəmanımız Polad Həşimovla döyüşən oğlanları. Baxın, indi bunlar, həkim bir vəzifə deyir ki, bəs 2016-cı ildə qısa müddətdə aprel döyüşlərində satqınçılıq olmuşdu. Güya həmin işgəncə verən hərbçilərin yoldaşları gözündə qucağında ölən hərbçilərin qanını alırmışlar güya ki, bunlar erməniyi işlədiyi üçün bizim o hərbçilərimiz bunların qardaşları ölmüşmüş. Baxın, həm satqınçılığı eləyirlər. Bizim sizə hər kəsə aydınlıqca xüsusi təyinatlarımızı Hikmət Həsənovun başçılığı altında, Nəcməddin Sadıqovun başçılığı altında əmr verildi, döyüşə getdilər, döyüşdən aldılar və aranı kəsdilər, qəsdən onları qırdırdılar. Bunu hər kəsə məlumdur. İndi 2017-ci ildə, bir dəfə 2016-cı ildə satqınçılıq elədilər. Bir də 2017-ci ildə bu haqqı bilənlərin, onların ki gözünün qabağında olmuşdu hər şey, döyüşən oğlanları, şəxsən mənim olur ki, 4 günə biz Yerevanda oturarıq, 4 günə təsəvvür edeyim. Bax, bu niyyətdə olan, erməni düşmən olan oğlan, döyüşən oğlanları təzdənən 2017-də yığdılar. Ən ağır vəziyyətdə, inanın, bəlkə də onları güllələyəmiş olsaydılar, bu vəziyyətə gəlib, indiki olan bir vəziyyətə gəlib çatmazdı. Əmə ən alçaq variantə əl attılar. Bizə deyim buradan hüquqşünaslarımız da bizi eşidən bütün xalq da dinləsin. Bizim hamının gözü qarşısındadır. Biz müsəlmanıq, biz müsəlman bir dövlətik. Amma bizim efirlərdən o siz dediyiniz kimi o şəxsi o kanalı, Azərbaycan kanallarında ancaq nə olunur? Qız gəlini necə sizə deyim ki, ailələrin dağılmasına gətirib çıxarılmasını bağışlayın, yenə üzr istəyirəm, hamısı, nətə deyim, pis yola dəvət eləmək çıxırlar hamısı nə vəziyyətdə, danışıqlar hansı vəziyyətdə kimləri reklam elətdirirlər göz qabağındadır. Amma bizim bir dənə qalanımız kişilərimizin qeyrəti idi. Bir dənə bizdə əldə qalan hər şeyimizi əlimizdən almışdılar, hər şeyimizi. Nə verirlər bizə, xəstəmizə baxan yox, pensiya verən yox, təsəvvür edirik. 55 yaşın var, getsən iş verin, deyir ki, yaşın çoxdur, sənə iş yoxdur. Amma pensiya deyirlər, yaşın azdır. Və yaxud da ki, mənim 21 yaşında xəstə qızım var idi. Hansı biri deyə bilər ki, bir orqanda bu uşağa bir yardım olur. Halbuki milyonlarla yardımlar ayrılır. Heç bir şey, yəni bizim hər bir şeyimizi əlimizdə alıb, var gücümüzü ortaya qoyub, özümüz bala saxlamışdıq. Bir balalarımıza əl uzatdılar. Balalarımızın, kişilərimizin qeyrəti əl uzatdılar. Bu artıq Rüfət müəllim, bu mənim, Elçin mənim övladım deyil artıq. Orada işgəncə görənlər, orada o zuluma düçar olanlar, və yaxud dedim, o hökmlər yazdıq qorunu, 100 ilindən sonra qaldırası olsalar, Azərbaycan xalqını nə cür qələmə verirlər? Gələcək nəsillər bizim, biz nəsillərin lənətlənməyəcəkmi ki, bunlar kimiymiş? Bizi üzlənirək bir xalq kimi qələmə verirlər. Ona görə bu dərd bizim dərdimiz deyil artıq. Bu milli bir faciəmizdir bizim. Bu faciə heç kəsin susmağa sizə deyim ki, o insanlar susa bilər ki, o insanlarda az da olsun qeyrətisi tamamilə məhvolub yoxdur. Az da olsun qeyrəti olan xalq, kimliyindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq, inandıram, harada yaşaması asılı olmayaraq, Azərbaycan xalqı buna susmamalıdır. Ya bir nəfər kimi hamımız ölüb məhv olmalıyıq, ya da ki biz Azərbaycan xalqı bu hökmlər, bu qərarlar, ora yazılan bu xainlər, o ləğv olunmalıdır. Haqq ədalət yerini tapmalıdır, ayrı yolu yoxdur.